you know you have this spirit of. Sen bilirsen sende cadugarlı ruhu var. Yes. Bilirim, bəli. You only threaten. Sen həmişə ərinə qorxudursan ki, sən evdən gedəcəksən. Yes, it was. Bəli, bu həmişə mənim başıma gəlir, ağlıma gəlir belə fikirlər. Bəli, özümü öldürmək fikirləri və onu tərk etmək fikirləri. Və mən onun üçün heç nə etməli deyiləm. Belə fikirlər gəlir. Dead! No. Holy Ghost! Müqəddəs ruh. Mən onu, mən bu qadını məhv etmək istəyirəm. Mən bu qadını məhv etmək istəyirəm və onun üzərində öz adımı yazmaq istəyirəm. Bəli. Mən onu heç etmək istəyirəm. Niyə? Sən onu məhv etmək istəyirsən. Mən onu heç etmək istəyirəm. Mən onu heç etmək deyiləm. Müqəddəs ruh. Danış. İsa Məsih ismi ilə. Niyə sən onu heç etmək istəyirsən? Çünki o deyir ki, mən və mənim evim Allah'a xidmət edəcəyik. Sən nə dedin? O deyir ki, mən evimlə, qəlbimlə Allah'a xidmət edəcəyim. Okay. Aha. Müqəddəs ruh İsa Məsih ismi ilə. Danış. You say you want to do. Sən nə dedin, nə istəyirsən ona? Mən onu məhv etmək istəyirəm. Bu kişini məhv etmək istəyirəm. Nəyə görə? Çünki o Allah'a xidmət etmək istəyir. Nəyə görə? Allah'a xidmət etmək ona görə. Bura gəl. Say it louder. Möhkəm danış. Ucudan deyilə nə etmək istəyirsən? Mən onu məhv etmək istəyirəm. Məhv etmək istəyirsən? Nəyə? Çünki o Allah'a xidmət etmək istəyir. Ki o Allah'a xidmət etmək istəyir. Çünki sən ondan nifrət edirsən buna görə. Watch the screen. The spirit. The evil spirit in the woman speaking. Murdar ruh kadında danışır ki, o ərini məhv eləmək istəyir. Deliverance dans la puissance du Saint-Esprit. L'esprit méchant parlant dans la femme de ce monsieur, donc il veut le détruire parce qu'il veut servir Dieu. If he's delivered. Əgər biz bu qadını azadlıq, amma onu azad eləmədik, onda bizim problemimiz ola bilərdi. Çünki bu qadında olan bir şeyin depoziti həmin kişidə də var. İndi onlar azad oldular və hazırdılar. You can serve your God. Sən öz Allahına xidmət edə bilərsən. Yes. Sən bəli, şükür Rəbbə, halleluya. Mən bu mənim yeganə missiyamdır. Rəbb Allahıma xidmət etmək məqsədimdir, həyatımın məqsədidir. Halleluya. Now you are free. İndi siz azadsınız. Onu qucaqlayın, ərini qucaqlayın. Gloria a Dios, vamos a ese testimonio de esta pareja, de esta mujer, esta liberación. Watch the screen. Baxın ekranlarınıza, azad olmaya. Ər və arvad azad olurlar. What the Lord has joined together. Rəbbi birləşdirdiyinə heç kim ayrı bilməz. Thank you Jesus. Çox sağ ol İsa Məsih. Şükürlər olsun sənə. Bizim azad olmağımız üçün minnətdar sənə ya Rəbb. Bizi qurtardın bizi. Biz sənə xidmət eləmək istəyirik ya Rəbb. Where there is solution. Harada həll var, orada bağışlanma var. Where there is no solution. Harada həll yoxdur, orada bağışlanma yoxdur. Bax bu həllidir. Now. İndi o çox gözəl bir qadın, yaxşı bir qadındır. The accident. Onun həyatına baş vermiş bu əcdadlardan gələn lənət doğuluşundan bəri, doğulmasından sonra gəlmişdir. İndi isə o azaddır. Heç vaxt onun həyatında bunu ona xatırlama. Nə olsa belə sənin evində. Əgər siz aranız deyibsə, onda sən ona xatırlatmalı deyilsən burada olanları. Əgər sən bunu desən, sən Rəbbin xətrini deyərsən, incidərsən. Çox sağ ol Allah adamı, minnətdarıq sənə. Çox sağ ol İsa Məsih. She is going to join you. O sənə xidmətində qoşulacaq. Qoşulmağa hazırlaşır. O sənə qoşulmağa hazırlaşır. Çox gözəl, o gözəl müjdəçidir. İndidən sənin xidmətinə qoşuldu.